Dəyərli izləyicilər, burada qeyd edirik ki, göstərilənlərin aid olduğu şəhəri müəyyən edin. 10-cu əsrin sonundan inkişaf etməyə başladı. Əl-Müqəddəsi bu şəhərin Bağdaddan üstün olduğunu qeyd edirdi. 10-cu əsrin sonlarında yəqin ki, bu məlum məsələdir ki, Təbriz şəhəri həm paytaxt şəhəri olub, həm də Müqəddəsi də bu şəhəri Bağdaddan üstün olduğunu qeyd edirdi. Həm də suyunu saf qızıla bənzədirdilər. Bu Təbriz şəhəri haqqında deyilən sözlərdir və həmçinin də Vadilər dövlətinin paytaxt şəhəri olmuşdur. Təbriz şəhəri də məlum məsələdir ki, Urmiya gölünün şimal-şərq hissəsində yerləşir. Burada da 4 rəqəm göstərilən ərazidədir. Burada da D variantı uyğun cavab olur. Diqqətiniz üçün təşəkkürlər. Deməli, burada D variantı uyğun cavab olur.